Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV nəfərində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədlidir. Başlayaq anonslarla. Qazaxda sərhəd rəhbərlərinin sayı 35-ə çatdı. Baş nazirin müavini Şahin Mustafayevin xidməti aparılan işlər barədə məlumat yaydı. İşğalda qalan kəndlərimiz hansı formada qaytarılacaq? Ekspertlər Ermənistandakı mövcud vəziyyəti şərh etdilər. Suraxanı sakinlərinin hər yerdən ümidi kəsildi. Onlar niyə üfunətdən xilas ola bilmir? İndi isə daha ətraflı. Qadın şahmatçımız Ülviyyə Fətəliyeva Avropa çempionatında qızıl medal qazanan ilk azərbaycanlı qadın şahmatçı kimi tarixə düşüb. Birinci xanım Mehriban Əliyeva sosial şəbəkə hesabında bununla bağlı paylaşım edib. Birinci vitse-prezident Mehriban Əliyeva Azərbaycanın qadın şahmatçısı Ülviyyə Fətəliyevanı Yunanıstanın Rodos şəhərində keçirilən Avropa çempionatında qalib olması münasibəti ilə təbrik edib. Təbrik birinci vitse-prezidentin rəsmi Instagram səhifəsində paylaşılıb. Əziz Ülviyyə, parlaq qələbə münasibəti ilə səni ürəkdən təbrik edirəm. Əməyinə və iradənə görə çox sağ ol, səndən fəxr edirəm. Azərbaycana qələbələr yaraşır, deyə paylaşımda bildirilir. Qeyd eləyək ki, Avropa Şahmat İttifaqı tərəfindən qadınlar arasında şəxsi Avropa çempionatı 2000-ci ildən təşkil olunur. Ülviyyə Fətəliyeva şəxsi qitə çempionatında qızıl medal qazanan ilk azərbaycanlı xanım şahmatçı kimi tarixə düşüb. Ermənistanlı sərhədlərin delimitasiyası istiqamətində fəaliyyət davam edir. İndiyə də görülən işlər barədə Baş nazirin müavini Şahin Mustafayevin xidməti məlumat yayıb. Azərbaycanla Ermənistan arasında 35 sərhəd dirəyi quraşdırılıb. Bu barədə Azərbaycan Respublikası Baş nazirinin müavini Şahin Mustafayevin xidməti məlumat yayıb. Bildirilib ki, Azərbaycanla Ermənistan arasındakı sərhəddə koordinatların dəqiqləşdirilməsi işləri çərçivəsində aparılan geodeziya ölçmələri əsasında nəzərdə tutulan işlərin yarısından çoxu 2024-cü il aprelin 29-una qədər yerinə yetirilib, 35 sərhəd dirəyi quraşdırılıb. Hər iki dövlətin ekspert qruplarının işi davam edir. Xəbər verdiyimiz kimi ermənilərin mina terroru təhlükə saçmağa davam edir. Daha bir mina partlayışı Qazağın Quşçu Ayrım kəndində baş verib. Nəticədə hərbi qulluqçumuz xəsarət alıb. Təbibdən Vüsal İsmailovun vəziyyəti barədə açıqlama verilib. İyun 24-cü il tarixində saat səhər 10-10 dəqiqə işləmiş 2004-cü il təvəllüdlü şəxs Qazax rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə sol ayağın pəncənin travmatik amputasiyası yara yerindən arterial qan axma şikayətləri ilə bölməmizə daxil olmuşdur. Daxil olarkən huşu aydın olub, şiddətli qan axması mövcud olmuşdur. Həmçinin yara yeri çox çirkli olmuşdur. Xəstəyə ilkin yardım göstərildikdən sonra xəstə təcili olaraq cərrahi bloka təxliyə edilmişdir. Yara yeri ilkin birincili işlənmişdir, təmizlənmişdir və xəstənin növbəti müalicəsi reanimasyon şöbədə hal-hazırda davam elətdirilir. Vəziyyəti ağır olaraq qiymətləndirilir. Hal-hazırda çalışmalar aparılır ki, biz onu hospitala təxliyə eləyək. Azərbaycanın 4 kəndinin qaytarılması barədə ilkin razılıqdan sonra prosesin daha da irəliləməsi üçün bazı formalaşdırılır demək mümkündür. Çünki tərəflər artıq vasitəçi olmadan bu kimi məsələləri müzakirələrlə həll etməkdə bir addım öndədir. Növbəti mərhələ sülh müqaviləsidir, lakin buna görə erməni cəmiyyətində anlaşılmaz vəziyyət hökm sürür. Mövcud hakimiyyət isə kifayət qədər təzyiqlərlə üz-üzədir. Vətən müharibəsindən sonra Azərbaycan və Ermənistan danışıqlar prosesinə daxil olmaqla qarşılıqlı etimad quruculuğuna start verdi. Prosesdə 2 il ərzində müəyyən problemlər olsa da, ötən il dekabrın 7-sində Azərbaycan Prezident Administrasiyası və Ermənistan Baş Naziri Aparatı arasında hər hansı vasitəçi olmadan qəbul edilən birgə bəyanat iki ölkə arasında irəliləyişlərin əldə edilməsinə təkan verdi. Bu uğurların davamı isə aprelin 19-unda Ermənistanın işğalda saxladığı 4 kəndi Azərbaycana qaytarması oldu. Bu isə onu deməyə əsas verir ki, tərəflər arasında daha da irəliyə getmək üçün gözlənilən baza formalaşmaqdadır və bu baxımdan növbəti mərhələ eksklav ərazilərimizin azad edilməsidir. 1991-ci ilə qədər bütün bu eksklavlar Azərbaycana aid idi.
Bunlar mütləq şəkildə Azərbaycana qaytarılmalıdır. Söhbət bundan gedir ki, eksklavlarla Azərbaycanın digər hissəsini birləşdirən yollar, kommunikasiyalar hansı prinsiplə işləyəcək. Aydındır ki, eksklavlar var. Eksklavlarla əsas ərazilərlə müəyyən rabitə olmalıdır və burada bu rabitə maksimum belə deyək də münasib şəkildə qurulmalıdır. Lakin Ermənistanın işğal etdiyi əraziləri həqiqi sahiblərinə qaytarması həm revanşist erməniləri hərəkətə gətirib, həm də İrəvan üzərindəki xarici təzyiqləri artırıb və ölkədə yeni aksiyalara rəvac verib. Aydındır ki, mövcud hakimiyyətə edilən təzyiqlər Paşinyanı sülh prosesindən yayındırmağa hesablanıb. Halbuki, regionun sabitliyi sülh müqaviləsinin imzalanmasından keçir. Ermənistan cəmiyyəti və Ermənistan bugünkü hökuməti bəzi məsələlərdə fərqli yanaşma qoyur. Yəni Ermənistan hökumətinin bəzi məsələlərdə, bütün məsələlərdə deyil, bəzi məsələlərdə praqmatik yanaşma ortaya qoyması cəmiyyət tərəfindən adekvat qarşılanmır. Bunda obyektiv və subyektiv səbəblər vardır. Obyektiv səbəb ondan ibarətdir ki, bilirik ki, bu cəmiyyət 100 ildən artıq müddətdir revanşist meyllərlə qidalandırılıb və nəticə itibarilə bu gün birdən-birə bu cəmiyyətin geri dönüş etməsi və təmizlənməsi belə deyək mümkün deyil. Subyektiv səbəb isə ondan ibarətdir ki, cəmiyyətdə marjinal bir qrupların xarici təsirlərin belə təsirlərə məruz qalması və həmin xarici təsir mərkəzlərinin məhz Ermənistan hökumətinə qarşı həmin qruplardan təzyiq vasitəsi kimi istifadə etmək istəyi bu gündə görünməkdədir. Ekspertlər onu da əlavə edib ki, eksklav əraziləri geri qaytarmaq üçün həm də beynəlxalq təcrübədən istifadə etmək olar. Bunun üçün isə ərazilərlə bağlı bütün detallar hesablanmalı və bunun üzərindən danışıqlar prosesi ilə bağlı yeni mərhələyə start vermək lazımdır. Biz yalnız xoşməramlı xidmətlər təqdim edirik. Qazaxıstan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Aybek Smadyarov Azərbaycan və Ermənistan rəsmilərinin Almatda keçiriləcək görüşünü şərh edərkən belə deyib. O, ölkəsinin vasitəçi olmadığını, tərəflərin özlərini sərbəst danışıqlar apardığına diqqət çəkib. Azərbaycan və Ermənistan arasında gözlənilən danışıqlar yalnız tərəflər arasında aparılacaq. Astananın vasitəçiliyindən söhbət getmir. Report xəbər verir ki, bu barədə Qazaxıstan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Aybek Smadyarov bildirib. Həqiqətən də Almatada belə danışıqlar planlaşdırılır. Azərbaycan və Ermənistandakı həmkarlarımızla əlaqə saxlayırıq. Qarşıdakı danışıqlar yalnız tərəflər arasında aparılacaq. Astananın vasitəçiliyindən söhbət getmir. Biz yalnız xoşməramlı xidmətlər təqdim edirik. Necə deyərlər, good office deyə o bildirib. Aybek Smadyarov Qazaxıstan Xarici İşlər Nazirliyinin məsələ ilə bağlı daha ətraflı məlumat verəcəyini də əlavə edib. Əgər bu iki tərəf sülhə nail olarsa və müvafiq razılaşma əldə olunarsa, bu təkcə Qazaxıstana deyil, bütün regiona müsbət təsir edəcək deyə nazirlik rəsmisi məlumat verib. Qeyd edək ki, danışıqların tarixi isə hələlik məlum deyil. İşğaldan azad olunan ərazilərimizdə tikinti, yenidən qurma işləri də sürətlə davam edir. Qısa müddət sonra abadlaşan Kəlbəcər öz sakinlərinə qucaq açacaq. Yenidən qurma işləri eyni zamanda rayonda yeni iş yerlərinin də açılması deməkdir. Belə ki, bu il Kəlbəcərdə daha 400 elektrik stansiyası istismara veriləcək. Azər Enerji Açıq Səhmdar Cəmiyyəti Kəlbəcər rayonunda 4 yerdə su elektrik stansiyalarının tikintisini aparır. Rayonda 4,3 MW gücündə Zar, 8,8 MW gücündə Nadirxanlı, 8,6 MW gücündə Aşağı Vəng və 22,5 MW gücündə Yuxarı Vəng su elektrik stansiyalarının bu ilin sonuna qədər istismara verilməsi planlaşdırılır. Qeyd edək ki, 2020-2023-cü illər ərzində Kəlbəcər rayonunda Azər Enerji tərəfindən ümumi gücü 32 MW olan Kəlbəcər 1, Meydan, Qamışlı, Çıraq 1, Çıraq 2 və Soyuqbulaq kiçik su elektrik stansiyaları yenidən qurularaq ölkə prezidenti İlham Əliyevin iştirakı ilə istismara verilib. Məskunlaşma siyasətinə uyğun olaraq 20-dən artıq Kəlbəcərli həmin stansiyalarda daimi işlə təmin olunub. Bugünə kimi istismara verilən 6 kiçik su elektrik stansiyasında 70 milyon kWh-a yaxın ekoloji cəhətdən təmiz yaşıl enerji istehsal edilib. Qeyd edək ki, Azərbaycan tarixində ilk dəfə bərpa olunan enerji mənbəli elektrik stansiyalarının karbon sertifikatları ilə təmin edilməsi məhz işğaldan azad edilən ərazilərdəki enerji obyektləri ilə bağlı olacaq. NATO-nun baş katibi Jens Stoltenberg tutduğu vəzifədə Ukraynaya yəqin ki, son səfərini edib. O, bəzi ciddi bəyanatlar səsləndirib. Məsələn, Stoltenberg vaxtı çatan kimi Ukraynanın alyansa dərhal üzv olacağını, Kiyevə müharibədə qalib gəlməsi üçün dəstəyin yolda olduğunu deyib. Ukraynanın qalibiyyətinin ləngiməsinə görə isə o etiraf edib ki, Amerika Birləşmiş Ştatları yardım paketini gec təsdiqləyib.
Qərb ölkələri də lazımi silah sursatı vaxtında tədarük etməyib. Lakin bundan sonra belə olmayacaq. NATO-nun baş katibi gözlənilmədən Ukraynaya səfər edib. Prezident Zelenski ilə görüşdükdən sonra Jens Stoltenberg onunla birlikdə mətbuata açıqlama verib, bildirib ki, Ukraynaya müharibədə qalib gəlməsi üçün daha çox dəstək lazımdır və həmin dəstək də artıq yoldadır. Sizin lideriniz bizim hamımız üçün güclü bir nümunədir. Ukrayna xalqının və silahlı qüvvələrinin cəsarəti bütün dünyanı heyran edir. Lakin Rusiyaya qarşı mübarizədə liderlik və cəsarət kifayət deyil. Sizin silahlara ehtiyacınız var. Mən anlayıram ki, ciddi gecikmələrin döyüş meydanında ciddi nəticələri oldu. Amerika Birləşmiş Ştatları aylarla davam edən müddətdə hərbi yardım paketini təsdiqləyə bilmədi. Ukrayna aylarla silah sursatsız qaldı. Bu isə o deməkdir ki, Rusiya qüvvələri cəbhə boyu təzyiq edə bildi. Qeyd edim ki, NATO müttəfiqləri müharibənin ilk günündən indiyədək görünməmiş həddə Ukraynaya hərbi yardım ediblər. Ukraynanın qalib gəlməsi üçün hələ gec deyil və daha çox dəstək yoldadır. Baş katib onu da əlavə edib ki, Ukraynanın yeri NATO-dadır və Kiyev vaxtı gələndə mütləq alyansın üzvü olacaq. Mən bildirmişəm ki, əgər müttəfiq ölkələr NATO-nun hərbi büdcəsi üzrə tələbləri qarşılamaq, yoxsa Ukraynaya dəstək verməklə bağlı seçim qarşısında qalsalar, onlar Ukraynaya dəstək verməlidirlər. Boşalan hərbi anbarları doldurmaq olar, ancaq itirilən həyatları geri qaytarmaq mümkün deyil. Biz həmçinin iyulda Vaşinqtonda keçiriləcək NATO samitinə hazırlığı müzakirə etdik. Cənab Prezident, mən sizi həmin görüşdə qarşılamağı səbirsizliklə gözləyirəm. Bugün bizim qət etdiyimiz yol onu NATO üzvlüyünə yaxınlaşdırır. Vaxtı çatan kimi Ukrayna dərhal üzv olacaq. NATO-nun mənzil qərargahında Ukrayna bayrağının dalğalanacağı günü səbirsizliklə gözləyirəm. NATO Ukraynanın və özünün təhlükəsizliyi üçün bu ölkənin yanında dayanır. Baş katibin sözlərinə görə, Ukraynanın NATO-ya üzv olması üçün 32 müttəfiq buna razılıq verməli, bunun reallaşması üçün konsensus olmalıdır. Jens Stoltenberg onu da bildirib ki, iyulda keçiriləcək sammitə qədər bu konsensusun olacağı gözlənilmir. Buraxılışımız davam edir. Park salınacaq ərazidə söküntü planlaşdırılır, amma qarşılıqlı razılıq yoxdur. Xətai rayonunda yerləşən ərazidə yaşayan sakinlərlə müvafiq təşkilat arasında narazılıq yaşanır. Çünki söküntüyə görə az kompensasiya verildiyini deyirlər. Hələ sahibkarlardan birinin 4 milyonluq obyektinə nəzərdə tutulan kompensasiya onu əməlli başlı heyrətə gətirib. Xətai rayonu Sergey Senyuşkin və Kamandar Əhmədov küçələrində yerləşən fərdi yaşayış evləri eyni zamanda yaşa obyektlərinin söküntüsü, ərazidə geniş və böyük parkın salınması nəzərdə tutulur. Artıq bununla bağlı müəyyən qurumlar vətəndaşlarla görüş keçirib, eyni zamanda ərazidə ölçmə işləri aparıblar. Maraqlıdır, bəs görəsən, ərazidə yaşayan sakinlər buna münasibəti necədir? Gəldilər, ölçdilər, amma park salır bunu. Neçəyə alacaq, nə alacaq, nə verəcək, heç bir şey məlum deyil. Qiymətlə bağlı ümumiyyətlə heç bir məlumat verməyiblər? Qiymətlə qalbada de, o binada məsələsin təmir olunmamış kvadratı 3500-dədir. 3500 verər burada, inanmıram. Bizə deyirlər ki, 2500-dür, 2200-dür, amma onu nəzərə çatdırmaq istəyirəm ki, 6 il bundan, 10 il bundan qabaq olan o 1500 ekvivalenti indi 6000-ə bərabər bir şeydir. O vaxtı evlərin qiyməti 1500-ə təklif olunanda evlər 70, 60, 80 minə idi. İndi 200 min, 300 min. Ümumiyyətlə, bu ətrafda normal 3 otaqlı, 2 otaqlı evi 300 mindən aşağı hələ divarı deyilmiş, remontsuz. İnsanları nəzərə almaq lazımdır, insanları köçürdən də razı salmaq lazımdır, halallıq eləmək lazımdır. ...2200 eşitdiyimiz qədər ilə sənəd üzərində heç bir təqdim olunmayıb, heç bir şey olunmayıb, sadəcə sözdə danışıqlar keçirilib. Bəs belə deyək, buranın qiyməti nə qədərdir? Buranın qiyməti bizim ekspert var, ekspert rəyimiz də var. Buranın qiyməti 4 milyona yaxındır, 3 milyon 970 min. Amma onların hesabladığından siz kvadratı hesablasaq neçəyə başlayır, nə qədər pul təklif olunur? Buradan uzaq başlı 4-5 otaq ev almaq olar. Oradan təqdim olunur, belə deyək, 261 kvadrat var. 261 kvadratı biz 14 minə vursaq, 15 minə vursaq bizim dediyimiz məbləğ alınır. Amma 261 kvadratı biz vursaq 700 minə yaxın pul alacaq.
Bu da bizə heç cür qan etmir və belə bir hallar baş verdiyi zaman bizdə narazıçılıq avtomatik olaraq yaranacaq. Ərazisi ilə əlaqədar, bəli, orada artıq ölçülmə işləri gedir. O ərazidə Kamandar Əhmədov küçəsidir və Sinüşkün küçəsində bir mərtəbəli binalar, evlər vardı ki, hansı ki artıq vətəndaşlarımıza deyilibdir və onlar orada köçüləcəkdir, söküləcəkdir və yerində də elə bir ki, Sevrən Parkının davamı olaraq da bu o ərazidə yeni bir park salınacaqdır. Bununla bağlı vətəndaşları da xəbərdarlıq edilibdir və deyilibdir. İndi həmin o ərazilərdə mənzilə evlərin ölçülmə işləri aparılır. Layihələndirəcəkdir və layihələndirəndən sonra da orada park salınacaq. Deyirlər, pul ayırmışıq, amma bu pullar hara gedir bilən yoxdur. Suraxan rayonunda bərbat halda olan kanalizasiyadan şikayətçi olan sakinlərdən biri belə deyir. Boş-boş və deşitməkdən təngə gəliblər, çünki deyilən sözlərin hər hansı real nəticəsi yoxdur. Onları daha çox narahat edən isə qarşıdan qızmar yayın gəlməsidir. Yaxınlaşsan vətəndaş bir dərdin deyir, bir cana yanaşırlar, bir cana. Uşaqları biz buraxmırıq, qorxa-qorxa uşaqları buraxırıq çölə. Heç kim bir də uşaqlar görürsünüz, yoxdur çöldə. Azərsunun idarəsi də düz yanımızda. Buradadır. Açışma buradan. Pullar hara ayrılır bilinmir. Deyirlər, pul ayrılır, belə olacaq, elə olacaq. Amma hanı görünmürək. Suraxanlı rayonu Dədə Qorqud qəsəbəsindəyik. Burada yaşayan sakinlər qeyd edirlər ki, əraziyə su çəkilsə də illərdir kanalizasiya sistemi çəkilmir ki, çəkilmir. Sakinlər də çıxış yolunu evlərinin ətrafında çirkəb suların toplanması üçün quyuların qazılmasında görüblər. Lakin görünən odur ki, quyuların da bir faydası yoxdur. Çünki onlar da müəyyən vaxtdan sonra çirkəb sularından dolub daşır. Geriyə isə bu mənzərə qalır. Artıq quyuların üzərində qamışlar peyda olub. Burada bütün evlər, torpaqlar hamısı çıxarışlı kubçalıdır. Bir dənə sənədsiz nə torpaq var, nə kubça. Ancaq hər cür şərait var, bir dənə kanalizasiyadan başqa. Bir dənə kanalizasiya yoxdur burada, biyabırçılıq gündədir. Yaydır, qoxu, iyi. Oturmaq mümkün deyil, gəzmək mümkün deyil burada. 2011-ci ildə mən işlədiyimə görə deyirlər ki, bu il çəkiləcək, bu il çəkiləcək. 13 ildən çoxdur, 15 ilə yaxındır ki, elə hər dəfə deyirlər çəkiləcək. Haralara müraciət eləmişik, bütün yuxarı qurumlara müraciət eləmişik, bütün hər yana şikayət eləmişik. Ancaq heç bir nəticə əldə yoxdur. Kanalizasiya sisteminə görə, olmadığına görə hamısı nəm olub, dağılır. Maşın keçir, dağılır. Quyuların yerini dəyişməkdən ucu bezmişik. Orada birini tikmişik, burada birini tikmişik, hamısı uçur. Yəni ki, qalmır. Bakının bütün çirkab suları yığılır burada Hövsən Ayrasiya stansiyasına. Həmin ora gedən ana xət 200 metrdən sonra, yolu keçəndə 250 metrdən sonra ana xət var. Buradan çəkib 250 metr, 300 metr. Ümumi götürəndə, tutaq ki, qəsəbənin o başından bu başına 500 metrə məsafədir. 4 dənə məhəllədir, 4 dənə 500, 2000 metrə turba lazımdır bunu qazıb yolun o tərəfinə atmağa. Bunu eləyən yoxdur. Sakinlərin illərdə həll olunmayan kanalizasiya problemi ilə bağlı biz də Azərsuya və Suraxanı rayon icra hakimiyyətinə müraciət etdik. Bizə də elə eyni vədlər verildi. Dədə Qorqud qəsəbəsinin içmə su təsərrüfat sistemləri tamamilə yeniləndi, yeni xəttlər çəkildi, magistral xəttlər, paylayıcı xəttlər. Hər bir evə çıxış verildi, sahazlar quraşdırıldı və həmin qəsəbənin sakinləri dayanıqlı, keyfiyyətli içməli su ilə təmin olunur. Və növbəti mərhələdə artıq qəsəbənin kanalizasiya layihəsi layihələndirilibdir. Və bu da dövlət büdcəsindən ayrılacaq investisiyaya uyğun olaraq gələcəkdə həyata keçirilməsi planlaşdırılır. Qızıq qəsəbəsi Dədə Qorqud yaşayış massivində kanalizasiya şəbəkəsinin qurulması ilə bağlı rayon icra hökuməti aidiyyəti üzrə müraciət edib, dövlət proqramında da var. Hal-hazırda 24-26-cı illərin dövlət proqramının çərçivəsində icra olunacaq. Hər iki aidiyyatı qurumun cavabına əsaslansaq, sakinlər hələ bir neçə il gözləməli olacaqlar. Mayın 5-də və daha sonrakı tarixlərdə keçiriləcək imtahanların vaxtı dəyişdirilib. Dövlət İmtahan Mərkəzi bu barədə yeni məlumat yayıb. Dövlət İmtahan Mərkəzi tərəfindən bilirsiniz ki, hər il yay aylarında imtahanların vaxtı daha əvvələ çəkilir. Yəni, bir saat adətən imtahanlar daha tez başlanır.
Bununla bağlı da biz imtihan iştirakçılarına müraciət eləmişik. Mayın 5-də bilirsiniz ilk imtihanlarımız olacaq və ondan sonraki tarixlərdə keçirilən imtihanlar iyun, iyul və avqust ayları boyunca onlar saat 10-da başlanacaqdır. Ancaq iştirakçılar nəzərə alsınlar ki, 9:45-də buraxılış rejimi başa çatır. Ona görə də ən geci həmin vaxtda imtihan binasında olmalıdırlar. Bundan əlavə biz imtihan binasının önündə kütləvilik yaranmasın deyə, yəni buraxılış rejimi rahat şəkildə təşkil olunsun deyə iştirakçılar üçün binaya müxtəlif daxil olma vaxtları müəyyən edirik və onları buraxılış vərəqəsində yazırıq. Hər bir imtihan iştirakçısı imtihana gəlməmişdən öncə baxmalıdır ki, saat neçə üçün yazılıb onun imtihan binasında olma vaxtı və ona uyğun imtihan binasına yaxınlaşmalıdır. Buraxılış vərəqələri isə bu adətən hansısa bir imtihandan ən geci 5 gün öncə Dövlət İmtihan Mərkəzinin saytına yerləşdirilir və burada imtihanın yeri göstərilir və qeyd elədiyim məsələlərin hamısı burada buraxılış vərəqəsində öz əksini tapır. Bu buraxılışımızda təqdim etdiyimiz sonuncu sujet idi. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Pek vasitəsilə bizi həm Avropa həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel ayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Konnektivdə 2-ci, KTV-də analog ayımında 12-ci, rəqəmsal ayımında isə 22-ci kanalda, Ailə TV-də isə IP ayımında 8, rəqəmsal ayımında 17-ci, analog ayımında isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayınlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək. Sağ olun, gecəniz xeyir qalsın.